bir yığıncaq olmuşdu. Orada bizim bir tanışımız, qohumumuz Əjdər adında məni gördü, idman potensialımı və valideynlərimdən xahiş elədi ki, onu karate dərnəyinə yazdıra. Hattasa 7-8 yaşı olardı o vaxtlar. O tanışımızın o sözü elə bir təkan verdi mənə. Apardım onu, burada yaxınlıqda məktəb var idi, orada karate dəstəsi var idi, məşğul oldular, belə bir qrup var idi. Apardım, yazdırdım. Və mən belə də karateyə başladım 96-cı ildə. O gündən indiyənə kimi profesional olaraq karate ilə məşğulam, artıq 19 ildir. Həmişə çalışmışıq, çox çalışmışıq ki, o heç bir yarışdan qalmasın, bütün yarışlarda iştirak eləsin. Və Atomov Şahin ilk addımlarını mənim qrupuma gəlib, 95-ci ildə məndə məşq edib. Sonra yaş qrupu böyüdükdən sonra qardaşım Xudayverdi Şahinin qrupasına keçmişdi. Müəllimlərim, Seymur müəllim, Şahin müəllim, Xudayverdi qardaşları üstümdə böyük əziyyətləri olub. Və ondan əlavə də özüm indi böyüklər arasında yığma komandanın üzvüyəm. Atomov Şahin bizim yəni ilk tələbələrimizdən biridir, yəni ən güclü tələbələrdəndir. Atomov Şahin dünya və Avropa çempionatlarında, beynəlxalq turnirlərdə öz sözünü demişdir. Hər dəfə Şahini televiziyada görəndə, yarışları göstərəndə, onun yer tutmağını göstərəndə mümkündür. Mütləq mən adam özünü saxlaya bilmir, ağlayıram. O sevinç gözyaşları olurdu adamda, istər-istəməz. 2006-cı ildə gənclər arasında Yaponiyada keçən dünya çempionatında birinci olmuşam. Ondan sonra bir çox Avropa və dünya çempionatlarında nəticə olub, komanda üzrə, komanda döyüşlərində. Serbiyada keçən böyüklər arasında dünya çempionatına getdim, orada üçüncü oldum böyüklər arasında. Ondan sonra iki il sonra keçirilən Fransada keçirilən dünya çempionatında ikinci oldum, finalist oldum və İslam oyunlarında ikinci olmuşam. Dünya oyunlarının birinci mükafatçısıyam və ən son Əlbəyaxa döyüş növləri üzrə dünya oyunlarının qalibi olmuşam, birincisi olmuşam. Bütün ətrafı, onun yoldaşları hamısı idmançılardı. Ona görə mən onların demək olar ki, hamısını tanıyıram, bəlkə bir-iki nəfər istisna ola bilər. Hamısını çox istəyirəm, həqiqətən. Hamısına da uğurlar arzulayıram. İnşallah Azərbaycanda ilk dəfə keçirilən yay olimpiya oyunlarında 2015-ci ildə Atomov Şahin inşallah iştirak edəcək və orada da sözünü deməyə qadir idmançılardan biridir. Bizim gənclərimizə tövsiyəmiz budur ki, yəni gənclər hamısı idmanla məşğul olsunlar. İdmanın yaxşısı pisi yoxdur, yəni hər öz seçimini eləməlidir və idmanla məşğul olsalar daha sağlam və daha güclü gənclərimiz yetişər. 2015-ci ildə inşallah Avropa Olimpiya oyunları Azərbaycanda keçiriləcək. Buna görə orada iştirak edən bütün idmançılara oğullar müvəffəqiyyətlər arzulayıram. İnşallah əziyyətləri yerdə qalmaz. Oğlan uşağını mütləq çalışsınlar valideynlər idmana, hansısa bir idman növünə qoysunlar. İndi vacib deyil, bu karate də ola bilər, başqa idman növü də ola bilər. Çünki bu idman oğlan uşağının tərbiyəsini çox gözəl tənzimləyir, çox gözəl yönəldir həmin oğlan uşağını. Və Atomov Şahinə mən nə arzu edə bilərəm, ancaq uğurlar, yəni 2015-ci ildə olimpiyadada, yay olimpiyadasında qalib və bütün gənclərə onu arzu edərdim ki, hamısı idmana məşğul olsun, hamısı Atomov Şahin kimi dünya olimpik çempion olsun. İdmanla məşğul olmayanlara isə tövsiyəm odur ki, inşallah idmana gəlsinlər. İlk növbədə özlərini can sağlığa qazanırlar, ölkəmizin bayrağını qalxısırlar, çox böyük şərəfdir, qururdur bizim üçün.